döyüşümüzdə rayon təhsil şöbəsinin nümayəndəsi Bağır müəllim iştirak edir, onu da alqışlayırıq. Bugünkü görüşümüzdə 1951-ci ilin məzunu İzzət Paşayev iştirak edir, onu da alqışlayırıq. 1940-cı ilin məzunu Əbdül Kişiyev iştirak edir, Əbdül Məlikə alqışlayırıq, hoş gəlmişsiniz. Bundan başqa Şikədərə, Mollova, Tunçuba, yaxın kəndəri məktəbi direktorları burada iştirak edirlər, nümayəndələr iştirak edirlər. Onların hamısını alqışlayırıq, hamısına hoş gəlmişsiniz. Yaxşı bələdçi oldunuz bizə. O adı görünən dərslərinizlə nur teli çəkdiniz idrakımıza. Yamanca incitdik sizi bir zaman. İncitdik ərköyün övladlar kimi. Bizi bucaqlarda saxladınız ki, həyat dərslərində küncdə qalmayan. Bilik və bacarığı ilə çoxlarından fərqlənən, sadə, təvazökar, 1950-ci ilin məzunu, Xarici Dillər Universitetinin Fonetika Kafedrasının müdürü, professor, elmlər doktoru, qayğıkeş, gözəl bir insan, hamımızın sevimlisi, mənim müəllimim Səhədullah Babayevə söz verir. Hər şeydən əvvəl mən bu tədbirin təşəkkürlərini mən sevimli müəllimlərimdən biri olan Nəriman müəllim sonra öz iştirak burada iştirak edən müəllim Bahadır müəllimə və üstün dərin minnətdarlığı bildirirəm ki bunlar bu məclisi təşkil edib və bizə dəvətnamə göndərirlər. Məsələn, mən dedim ki, mən tək olacağam, Bakıdan tək gələcəm. Amma bilmirəm kimin bu ideyası olur, kimin fikrinə gəlib ki, mənim həmkarım bir ildə işlədiyimiz, mənim yoldaşlarım da Telman Zeynəlman müəllimə, Telman müəllimə də dəvət ediblər və biz bu məclisdə iştirak edirik. Doğrudan da çox həyəcanlı dəqiqələrdir idi. Mən o illərə yenə də fikrə qayıdıram. O illərimiz çox ağır keçsə də deməli, 50 ildən sonra bizim üçün çox xoş qoşulur. Biz 4 nəfər, 4 oğlan Oladı kəndindən deməli, o il bizim məktəbimiz bağlamışdır, nədənsə, onu il. O çox möhtəşəm orta məktəbdir. Nədənsə həmin il onu ilmiş olmadı. Ona görə biz məcbur olduq ki, gəlib Muradiyyə məktəbində oxuyaq. Çünki bizə daha yaxşı, münasib məktəbdir. Biz bir müddət 4 nəfər gəldik, sonra isə bir nəfər daha gəlmədi, biz 3 nəfər axırıqdan bu məktəbdə oxuduq. Sənan, Bayramov, Burhan Cabbari və mən, Baba Yüksənəm onlar. Bizi bu məktəbin kollektivi, istər müəllim kollektivi, istər şagird kollektivi elə bilir ki, öz doğma adamları kimi qəbul edir. Nəinki doğma adamları kimi, hətta özümkülərdən də artıq bizə diqqətli edirlər. Bizə, havalar pis olanda biz hərəmizin bir velosipedimiz var, velosipedlə gidib gələrdik. Havalar pis olanda isə məcbur olur qalan burada, amma qonlar vardır, biz qonları özümüzə sıxışdıq və qonların evində qalaq. Ona görə də məktəbin direktoru Allah rəhmət eləsin mərhum Rəfi müəllim bizi başa düşdürür və bizə birinci dəfə internat məktəbi vardır. İnternat məktəbi binasında yer verir. Orada bir müddət yaşadığından sonra biz bu istidin qıramında bir ayrıca ev vardır.
İmtihanı ise biz masallı, masallı məktəbindən verdik. Üç növəli masallı orta məktəbindən verdik. Dövlət imtihanını orada bitirdik. Mən bura gələndə özüm fikirləşdim, yaxşı, mən indi ora kimi gedib kimləri tanıya biləcək. 52 ildən bəri, mən 52 ildir ki, mən öz sinif dostlarımla görüşməmişdim. Bəziləri bilir ki, məsələn, İskəndəri mən bir iki dəfə görmüşdüm. Amma başqalarını görməmişdim. Müəllimlərdən mənim xatirimdə qalan elə bir iki gün Rəfi müəllim, çox alicənab insan. Demək olar ki, bizim bir nömrəli tərqiyyəmizi deməli səhəmkarı bizə gələcək istiqamətləndirən müəllimlərdən biri Rəfi müəllim, məktəb deyək. Nəriman müəllim bugün burada iştirak edir və bizi bura dəvət edən səbəbkardır. Rəhim müəllim, Allah rəhmət eləsin. Əl-Öhsət müəllim, Riyazət müəllim, sonra Muxtar müəllim, Tarix müəllim, Nur müəllim, hərbi hazırlığı və mədəfəsi müəllim. Bax, bu müəllimlər bizə dərs edir, üstün müəllimlər var, yanından çıxır. Mənim şagird yoldaşlarım, bax, burada var Yavuz, Cəfər, Sabir, Şamil, Rubat, Halim, Cabir, Rizvan, Şabala, Loğman, Əfsən, İskəndər, Sənan, Burhan, Əbülfəz, Kazım və sonuncu məqdə. 15 nəfər yadırlar, amma qəbir dedi ki, 20 nəfər olub, onlara isə 11 nəfər qəbir sağ olub. Ondan da ki, təbii, mənim məqdəsindir. Şagird məqdəsində mən özmə şəkdir, sağ olun. Əziz görüş iştirakçıları, musiqi nömrəsini sizə təqdim etməzdən qabaq məclisimizə qonaqlar bir-bir təşrif buyururlar. İcazə verin, onları da sizə təqdim edeyim. İndicə məclisimizə rayon icra hakimiyyətinin nümayəndəsi Ələşrəf müəllim liftdir. Rayon xalq təhsil şöbəsinin müdiri Ədalət Nehmətov. Rayon Xalq Təhsil Şöbəsinin nümayəndəsi Asudə Məmmədova və bizim Rayon İcra Hakimiyyətinin nümayəndəsi Novruz Novruzov məclisimizdə təşrif buyurublar. Onları da salamlayırıq, onlara da xoş gəlmişsiniz deyirik. Bundan başqa bizim məclisə yenə də qonaqlar iştirak edir. İcazə verin, onları da sizə təqdim edin. 1950-ci ilin məzunlarından Quliyev Xalıq. İşte. 1950-ci ilin məzunu Fəraza Şahala. 1946-cı ilin məzunu Abayev Şifəli. Məktəb Aydın Komitəsinin sədri Təzay Hacıyev. Onda qeyd edir ki, bugün Təzay Hacıyevin 39 yaşı tamam olur. Əziz görüş iştirakçıları, bugünkü məclisimizin musiqi bəzəyini Ümmət Xalqzadənin rəhbərliyi ilə Aygün İnstrumental Musiqi Qrupu bugün bizim musiqi çəyinlərini bizə təqdim edəcək gözəl müğənnilərimizdən Elmiraz xanım, Firudin Səfərov və Etibar Məmmədov. Onları da alqışlayırıq, onlara da xoş gəlmişsiniz deyirik. Ansam bugün bizim zonamızın fəxri, özünün hörməti ilə, özünün gözəl, qayğıkeş nəvazişləri ilə təkcə bizim yox, bütün ətraf kəndləri, Masallı rayonunun sevimlisinə sevilmiş, Qafqaz Müsəlmanlar İdarəsinin hacısı, Hacı Mirəziz bugün məclisimizdə iştirak edir. Biz böyük məmuniyyətlə
sözü Hacı'ya veririk. Hacı'nın da yürek sözü var. Buyur Hacı, sizi eşitirik. Bismillahirrahmanirrahim. Bugünkü gün demek olar ki bizim Azerbaycan'ın ilim ve tahsil alamında benim için en aziz olan bir gündü. Bu manada ki 50 yıl bundan baba ilim alamına kadem koymuş. İlimle, tahsille, yürekleri çırpınan genç nesil bugün artık babadır ve öz tahsil aldığı ocaklarında bugün görüş geçirirler. Doğrudan da dahilerin buyurduğu kelam ilimle, edeble takılan şeref mirvarid olmasa ne lazım sedef. Şüphesiz ki ilim, bilik ele bir kelimedir ki bu kelimeni bütün dahilerimiz işletmişler, bu cümleden Hazreti Peygamberimiz beşikten kabr evine kadar ilim okuyun buyurmuştur. Elbette öyle bir alımda söhbet edemeyik. Yine de ben Peygamber'in kelamından istifade edeyim. Onun buyurduğu gibi buyurur ki cennet bağlarından istifade edeyim. Soruşurlar ya Resulallah, cennet bağları harabı? Hazreti buyurur, ilim meclisi cennet bağlarıdır. Alimlerin yanında oturmak, ilim ehlerinin yanında oturmak doğrudan da cennet bağlarıdır. Söhbetlerin birinde Hazreti Peygamberimiz buyurur, cemaat, ey ilim ehlileri, ilmi zincirleyin, ilmi boş bırakmayın. Hamı teheccüde Peygamber'e bakıp soruşurlar, ya Resulallah, ilmi zincirlemek olar mı? Hazreti buyurur ki, ilmi yazmakla ve neşrelemekle zencirliyin. Yazın, neşreleyin, bu ilim zencirlensin. Bu kelamdan istifade edeyen Hazreti Ali Aleyhisselatü Vesselam, o buyurur ki, ilim ikidir. İşitilen ilim ve yazılan ilim. Buyurup, işitilen ilimde o kadar fayda olmaz. Yazılan ilim, Peygamber'in buyurduğu kimi zencirlenip dünya alamında kalacak. Buna göre Erman Merlimeviz teşekkürümü bildiriyorum. Ve hususen ben şeyh için bu söylediği yerinde o arzu ilerleyip burada iştirak edesin. Ve bir neçen efer bizim umumiyetle ulemalarının burada iştirak edemek arzusunda oldular. Ve öyle vaziyet yarandı ki onlar gelebilmediler. Hatta buranın müellimi, o dövürde ders diyen, Döyüha Mellim. Onun bugünlerde biraz hasta olduğu için benden hayiş ile dedi ki onun Lenkana kitabını ben buraya getirip takdim edeyim. Ve hemçinin çok güzel bir müsra olan, belki de çoklarında olmayan 53. yılın müellim kollektivinin şeklini takdim edeyim. Məzunlar, yəqin ki, yaxşı xatırlarsınız. İlk dəfə məktəbə gələndə məktəbə rəhbərlik Rəfi Həsanov edirdi. Sonralar isə Əli Bağırzadə məktəbin direktoru oldu. O vaxtlar gənc bir oğlan da məktəbə təyinat almışdı. O, Boradgi Orta Məktəbində direktor mavini vəzifəsində çalışırdı. Bu bizim hal-hazırda 40 ildən artıqdır ki, Boradgah Orta Məktəbinə rəhbərlik edən Nəriman Hüseynovdur. Bugünkü görüşün bu cür təşkilatında Nəriman Hüseynovun da rolu var. Bugün Nəriman müəllim məclisimizdə iştirak edir.
Onun bu mazlumlara deməyə sözü var. Biz məmnuniyyətlə sözü Nəriman müəllimə veririk. Hörmətli İcra Hakimiyyətinin layihələri, hörmətli maaş şubəçiləri, hörmətli qonaqlar, əziz şahidlər. 1947-ci ildən Nizami Gəncəbat adım daşan Buracıq məktəbi zamanın, dövrün tələblərindən asılara buna layiqli cavab verməyə çalışmış, böyük vətən müharibəsinin ərəfəsində ilk buraxılışı buraxmış və onun ilk buraxılışı ordu sıralına getmişdi. Çoğullardan biri Əbül Kişi bizim aramızdadır. Sonralar Ali
düğünleri